Yeni Azərbaycan Partiyası Zərdəb rayon təşkilatının video formatda 9-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Zərdəb rayon təşkilatının sədri Pərvin Mahmudova bildirib ki, son 18 ildə Azərbaycanda Prezident İlham Əliyevin siyasi iradəsi ilə geniş miqyaslı islahatlar aparılıb. Respublikamızda rəqabət qabiliyyətli iqtisadiyyat formalaşıb. 44 günlük vətən müharibəsində əldə olunan qələbə nəticəsində işğal altındakı ərazilərimizin azad edildiyini diqqətə çatdıran Pərvin Mahmudova vurğulayıb ki, 2-ci Qarabağ müharibəsində parlaq qələbəmiz ölkə tarixinə qızıl hərflərlə həkk olunub. YAP Zərdəb rayon təşkilatının sədri deyib ki, bugün Azərbaycan güclü dövlətdir və dünyada nüfuzlu ölkə, yerləşdiyi regionun lider kimi tanınır. Pərvin Mahmudova bildirib ki, hesabat dövründə 260 nəfər YAP Zərdəb rayon təşkilatının sıralarına qəbul olunub. Hazırda partiya üzvlərinin sayı 6082 nəfərdir. Partiya üzvlərinin 1435 nəfərini gənclər, 2872 nəfərini isə qadınlar təşkil edir. Sonra Yeni Azərbaycan Partiyası Zərdəb rayon təşkilatının nəzarət təftiş qrupunun sədri İlham Musayevin hesabat məruzəsi dinlənilib. Müzakirələr zamanı Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri müavini Jalə Əliyeva, YAP Zərdəb rayon təşkilatı Gənclər Birliyinin sədri Rəmzi Şirinov, rayon təşkilatının şura üzvləri, Maliyyə İdarəsi Ərazi İlk Partiya Təşkilatının sədri Etibar Hacıyev, Mədəniyyət Şöbəsi Ərazi İlk Partiya Təşkilatının sədri müavini Nailə Əliyeva, Təhsil Şöbəsi Ərazi İlk Partiya Təşkilatının sədri Gülağa İskəndərov çıxış edərək təşkilatın hesabat dövrü ərzindəki fəaliyyətinə münasibət bildiriblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında ölkə prezidenti İlham Əliyevin proqram xarakterli, müasir dövrün, 44 günlük 2-ci Qarabağ müharibəsində qələbəmizin yaratdığı yeni reallıqları özündə əks etdirən nitqi bütün partiya üzvləri üçün yeni vəzifələr müəyyənləşdirib. Qurultayda edilən çıxışlarda belə bir əminlik ifadə edildi ki, partiya yenilənmiş formatda daha fəal olacaq, qarşıda duran problemləri daha fəal icra edəcək. Qarşıya qoyulan vəzifələrin icrasında bütün partiya üzvlərinin qüvvə və bacarıqlarının səfərbər edilməsinin vacibliyini vurğulayan Əhliman Tağıyev, YAP Zərdəb rayon təşkilatının gələcək fəaliyyətinə uğurlar arzulayıb. Konfransda YAP Zərdəb rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.